Nəfsi hakim olar hər an bəndiyə. Hər zaman qarnını güdən bəndiyə. Allahın yolu ilə gedən bəndiyə. Əbədi sirdaşdır, yardır halallı. Nizam, biraz aşağı səslə, zəhmət olmasa. Nizam tərəzi idi, nizam qurğu idi. Pərsəng ata ata əydik dünyanı. Halallıqla tutulmuşdu mayası, haram qata qata əydik dünyanı. Tamah güc elədi susadıq qana, neçə yerdən yara vurduq cahana, göydə yaradana, yerdə insana, yalan sata sata əydik dünyanı. Vaxt olub bir kəlmə sən öl sözünə, elin axsaqqalı qan barışdırıb. Babalar dünyadan köçəndən sonra nəvələr çox şey ucuzlaşdırıb. Yaman pozulubdur nizam tərəzi. Halala min haram qatılır indi. İnsanlıq bir dəstə göyərti kimi az qala bazarda satılır indi. Yalan deyə-deyə bir-birimizə yalanla, kələklə baş saxlayırıq. Özgəyə can deyib nəyə görəsə özümüzü vurmağa daş saxlayırıq. Çalış, layiqli ol bir təmiz ada. Təmiz ol, həmişə düşərsən yada. Gəlimli, gedimli fani dünyada. Hər bir kəndin namərdi var, mərdi var. Bu dünyanın gör nə boyda dərdi var. Ağır yoldu keçdiyimiz bax bu yol. Fərqi yoxdur, prokuror ol, nazir ol. Gecə tezi ölüm gəlir, hazır ol. Yaranmısan bir gecədə öldü var. Bu dünyanın gör nə boyda dərdi var. Ömür kesir günlərini say oğlum. Dörd tərəfi, dərya, dəniz, çay oğlum. Bir kişidən borc götürdük, ay oğlum. Unutma ki, qaytardı var, verdi var. Bu dünyanın gör nə boyda dərdi var. Kim oynayar onunla bu oyunu? Özü edər çoxlarının toyunu. Dağ dəriyə doldurubdur qoyunu. Dağıtmağa çaqqalı var, qurdu var. Bu dünyanın gör nə boyda dərdi var. Mən bu kətdə incəlikdən, bərbəzəkdən uzaq olan əsl məğrur kişiləri gördüm. Şair yazır ki, incəlik bərbəcək qadın üçündür. İş və qəmzə naz kişiyə yaraşmaz. Yaltaqlanıb ayaqlara sürünmək əqidəsi düz kişiyə yaraşmaz. Aqillər əyləşib bu sağ, bu da sol. Xoşuna gəlmirsə o sən, o da yol. Hər nə olursansa gəl birindən ol. 99 üz kişiyə yaraşmaz. Axır şücaəti gətirdin dilə. Qəlbindən keçəni açıq dedə lələ. İki başlı söz kişiyə yaraşmaz. Bu kəndin elin obanın şərəfinə bir alqış göndərək. Var olsun cəmatımız. Çaylı cəmatı var olsun.